Maşın qarışıq altını verən olsa tabeliz qarışıq verəcəm. Bax bu Jiqulidə əyləşən dayımızla necə ədavətiniz var? Yox. Hə. Babam da ona görə deyir. Baba müqəddəsdir ya. Bilirsiniz? Bir dəqiqəsi nənə axtarıq da ona. Tapa bilmirəm. Nənə də ki yəqin defisitdir, tapılmır. Hə. Ay sağ ol. Nə yaşı var? Hələ bu tələr evlənməyib. 10 tələ deyəndə 60 yaşında kişiyə, 70 yaşında kişiyə hansı arvad gəlsin? 1-2 ildən sonra ölüb gedəcəkdir. O arvad yazıq hara olsun. Öz alır da o arvada. Qarə bax, evli, maşını. Evini, evini. 600 manat pensiyası. Kişi olmayandan sonra, baba olmayandan sonra nənə? Nənə, baba arvad uzanacaq belə, vızz, oturacaq kreslada, çaylar zaten üstündür. Salamun aleyküm. Vəziyyət necədir hal-hazırda? Bax, yanacağın qiyməti artdı. Bax, sizin necə büdcənizə təsir edəcəkmi? Çətin, cəmaat yıxılacaq, ağızlaşa. Bastıran da olmayacaq. Hər yetkidə pisləcək. Bəs bu şu günlərin qiymətdə necə təsiri olacaqmı yanacağın qalxmağı? Valla, on bezinə görə belə düşəcək. Cəmaat yıxılacaq, ağızlaşa. Yanacağın qiyməti qalxdı. Təbii ki, biz bilirik ki, bu jüqüllər də benzin motorla işləyir. Yox, elə adam var ki, təsirləmir. Bax, siz neçə edirsiniz ilinə görə bazarda hələ ki yatıb qalır? 3200. Amma razılaşar. Bax, alıcılarımız gəlib baxarkən maşına nə düşünürlər? Valla, hələ heç kim... Yanacaq qalxandan sonra deyirəm. Elə nol altında deyir, götürüm, aparım sürüm. Baba yadigarıdır bu jüqülümüz deyəsən. Bəli. Bu, elə təzəli təsir edin, alanı danışmışıq. Xarici maşınası edin, alanı. 07 rulu ilə. Diferində bir dənə problem var. Diferində. Yağı qutarıb? Yox, dağılıb. Dağılıb? Bəli. Bu dağılma səbəbi nədir, bilirsiniz? Bəli. Nədən əmələ gəlir o? Avtoxuliqanlıq. Yaxşı ki, siz etiraf edirsiniz. Baxırıq biz mühərrikə. 03 motor, 5 qarışda. 4 Təkərləri də yaxşıdır vəziyyəti görürük. Alıb əlb. Skrətə də alıb qoyulub altına. Yəni, real sonu 3000-də. Ondan da aşağı nə verəm. Siz bunu nədə sürmürsünüz? Yük daşımada yoxsa necə? Yox, elə özümüz sürmüşük. Özünüz üçün? Bəli. Uşaq-muşaq. Balacadan böyüyək kimi. Yəni, evdə... Belə üzr istəyirəm, qadın, kişi, fərqi yoxdur. Kim yuxudan durur, sürür. Elman, gəl buralar. Baba yadigarı olan bu jüqulümüz bazarda bugün ən aşağı qiymətlə sahibi qeyd edilir, təklif olunur. Açıda bura. Həm yük daşıyırsınız, həm ailənizi daşıyırsınız. Allah kasıbçılığın üzrün qarı eləsin. Əlaqə nömrəsi qeyd edilir alıcılarımız üçün. 051-751-1942. Bu maşına Göyçədə baxmaq olar. Problem yoxdur, harasıqda gətirirlər. Nəysə, biz keçirik dayımızın öz satdığı jüqliyə. 3-8-ə, 3-7-ə, 3-9-a, 4-ə. 4-ə, hətta qiymət aşağı düşməkdən 4000-ə qədər siz qiymətini dediniz. Çatıram var mı, yoxsa siz nə edirsiniz adamda? Hə. Karupkası 5. Həm yük daşıyacaqsınız, həm də sərnişin daşıyacaqsınız. 051 051 732 732 3046 3046 Avtomobilə baxa bilərlər Göyçayda. Bəli. Göyçayda gəlib maraqlanıb avtomobilə baxa bilərsiniz. Kasıb malı can dərmanı.